Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərinin tam mərkəzində yerləşir. 12 mərtəbəli tam yaşayışlı binanın yerləşir mənzilimiz 7-ci mərtəbəsində. Qonaq otağı və qonaq otağının baş istiqamətində mətbəx yerləşir. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Hazır bir mənzildir. Kupçalı bir mənzildir. 55 kvadratdır. Gördüyünüz kimi qonaq otağı da genişdir. Geniş və enli şəkildədir gördüyünüz kimi. İki otağa düzəlib 55 kvadrat. Mənzilimizin giriş hissəsini sizə göstərirəm. Giriş qapısı seyf qapıdan ibarətdir. Burada yerləşir yuyunma otağı. Bütün aksarlar quraşdırılıb. Binanın iki sürətli lifti və 24 saat mühafizə xidməti mövcuddur. Və yataq otağı. Hazır bir mənzildir. Qeyd edirəm. Dərhal alıb köçüb yaşaya bilərsiniz. Kupçalı bir binadır. Xırdalan şəhərinin tam mərkəzidir. Məktəb, bazar, bağça və şəhərə gedən marşrutlar binanın tam yaxınlığından 30 metrlik məsafəsindən hərəkət edir. Linkdə nömrə qoyulacaq. Həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı sizə ətraflı məlumat veriləcək. Kanalımıza abunə olursunuz, videolarımızı bəyənirsiniz ki, yeni evlər, mənzillər çəkdikcə sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər, sağ olun.